İnternat məktəblərində himayə edilən oğlan uşaqları istisnasız olaraq aşağı siniflərdən hərbiyə cəlb edilməli, hərbi vətənpərvərlik ruhunda tərbiyə edilməlidir. Bu fikirləri Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin iclasında millət vəkili Əziz Ələkbərov deyib. Onun sözlərinə görə bu beynəlxalq təcrübədə də tətbiq edilir. Mənə elə gəlir ki, kökündən bu məsələ bu şəkildə həll olunmalıdır. Təbii ki, indi bəzi uşaqların potensialına görə onlar gələcəkdə yüksək rütbəli zabit olmaya da bilər, amma hərbidə müxtəlif peşələr var, müxtəlif sahələr var. Elə hesab edirəm ki, internat məktəblərinin də məsələsi xeyli dərəcədə həll olunmuş olar və onların internat məktəblərini bitirəndən sonraki məsələsi də həll olunmuş olar.